Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən adətən çıxış eləyəndə həmişə bir, iki, üç məsələyə toxunuram. Görünür, bu dəfə daha çox məsələlərə toxunmalı olacağım. Ona görə ki, son günlər, son həftələr o qədər yalan, həqiqətə uymayan, həqiqətə uyğun gəlməyən, o qədər mənasız informasiyalar ötürülür ki, cəmada. Yuxarılar tərəfindən. Və o da məlum olur ki, bunlar hamısı bir istiqamətə yönəlib ki, necə deyirlər, çaşqınlıq yaratsınlar. İstiqamətdən, ya əsl istiqamətdən yayınsınlar. Amma buna baxmayaraq, yenə xalq, millət yayınmır əsas fikirdən, bilir ki, bizi nə gözləyə bilər, nə gözləyir. Ona görə ilk növbədə mən xahiş edərdim xalqımdan, millətimdən ki, İki cür düşünmək var. Bir başla düşünmək, bir ürəklə düşünmək. Ürəklə düşünməyin, başla düşünün. Ona görə ki, ürək qəfəsinin altındadır, heç nə xəbəri yoxdur. İntuitiv hiss edir. Baş isə reallıqdır. Yəni, baş ədəbi dillə desək, ürək romantizmdir, baş realizmdir. Yenə həmişə mən olduğu kimi çıxışıma başlamışdan öncə misal çəkmək istəyirəm. Yəqin keçmişsiniz, Dalai Lama, 14-cü Dalai Lama, deməli, çox böyük mütəfəkkirdir, çox böyük alimdir, çox böyük ziyalı bir adamdır. Mən bunun konferansında oldum, iştirak eləmişdim. O zaman mən Bakıda işləyirdim, amma getmişdim Əzamiyyətə, Parijdəydim, səhv eləmirəmsə. O zaman mən gördüm ki, bu, deməli, konferans verir və çox böyük çətinliklə bunun konferansına düşdüm. Və konferansda 4 saat, həmən yaşlı adam 4 saatdan da bəlkə də bir qədər artıq konferans keçirdi. Və əsas da məqsəd bu idi ki, dinlər barəsində, dillər barəsində və millətlər, xalqlar barəsində idi. Bir nəfər sual verdi buna, diplomatlardan biri sual verdi ki, bəs bir millətin məhvi, bir millətin yer üzündən silinməsi necə olur, hansı səbəbdən doğur və yaxud da bir millət necə olur, əyəqə qalxa bilir, özün doğruldur. Həmən Dalai Lama bir, necə deyirlər, 2-3 dəqiqəlik bir rəvayət danışdı. O rəvayət indi ki, mənim qulağımdadır. Deyir, bir patişah olur bir ölkədə, bu öz xalqını, öz millətindən nifrət edir. Olmazın zülüm verir öz millətinə. Tövcünü artırır, vergiləri artırır, yerli yersiz zindanlara salır, döydürür, həbs edir, bunun da qəzəbi soymur. Amma bunun kökü hara gedir, çıxır, heç kim bilmir. Və xalq da buna nifrət edir. Və bir gün, deməli, bu patişa, çar, deməli, bir münəccimi çağırır yanına başqa bir ölkədən. Deyir ki, mənim xalqıma qatı nifrətim var və istəyirəm bunu yer üzündən silim. Necə eləyim bunu yer üzündən silim, məhv eləyim. Ümumiyyətlə, belə millət olmasın yer üzündə. Münəccim deyir ki, bəs nə sən birincisən, nə axırıncısən öz xalqına nifrət eləyən. Onun üç yolu var. Bu, təbii bir haldır, deyir. Öz xalqına nifrət eləyən, nə sən birincisən, nə axırıncısən. Bu, tarixdə olub belə hadisələr. Və bən bunun üçün üç şərt əmərləməlisən. Deyir, hansı şərtlər? Deyir, birinci ziyalını sındırmalısan. İkinci təhsili məhv eləməlisən. Üçüncü məhkəmələrdə qanun təbəqələrə bölünsün. Sən belə elə çox az bir vaxtdan sonra sənin bu başçılıq elədiyin xalqın nifrətin məhv olasıdır. Tarixdən silinəsidir. Bu patişah elə belə də eləyir. Necə deyərlər, əvvəlki kimi nə tövcünü, vergini qaldırmır, zindanlara salmır, sadəcə olaraq ziyalını məhv eləyir. Çünki ziyalıdan qorxur, ziyalı düşünən başdır. Mən belə ona gördüm ki, başla düşünün, ürəklə yox. Ziyalıları məhv eləyir. Ziyalılar məhv olanda təhsildə dağılır və məhkəmədə qanunla təbəqələrə bölünür, təbəqələşmə gedir. Belə olan vəziyyətdə bu ölkə öz-özünə itir, batır, yox olur, tarixdən silinir. Qonşuluqda bir dövlət də var idi. Deməli, onun patişahı xalqını çox sevirdi, millətini çox sevirdi, ölkəsini çox sevirdi. Münəccimi çağırır yanına, həmin münəccimi deyir, mən necə edeyim ki, mənim xalqım biraz inkişaf eləsin, inkişaf yoluna qədəm qoysun, xoşbaxt olsun. Deyir, sən bunu özün üçün eləyirsən, yoxsa bunu millətin üçün eləyirsən. Deyir, əlbəttə özüm üçün eləmirəm. Mən gəldi gedəriyəm, heç nəbədə deyil. Xalqım üçün, millətim üçün eləyirəm. Deyir, onda üç şeyə əməl eləməlisən.
Deyir, hansı məsələlərə? Deyir, birinci ziyalılara imkan və şərait yarat. Bir qədər aşağı çıxıram, birisi ziyalı deyəndə, mən tutmuram nəzərimdə ki, yazıcı, şair. Siz nədənsə belə fikirləşirsiniz? Əgər ziyalı deyirəmsə, şair, yazıcı, nə bilim, bəstəkar? Yox. Bir adam var ki, məsələn, alı təhsili yoxdur, amma daxilən bu adam ziyalıdır. Mən bunu tuturam nəzərdə. Həmən bu padişah ziyalılara imkan yaradır, şərait yaradır. Deyir ki, ona görə ki, ziyalı inkişaf elədikcə, istər-istəmə təhsil də inkişaf eləyəcək. Ona görə ki, ziyalı bir bulaqdır, axır və ardıcən də çəkir, gətirir. Deməli, ziyalıya imkan yaradığında, şərait yaradığında ziyalı qalxdıqca, ardıcən təhsil də inkişaf eləyir. Təhsil inkişaf eləyəndə mədəniyyət də inkişaf eləyir. Mədəniyyət inkişaf elədikcə, səhiyyə də inkişaf eləyir. Padişah deyir, yaxşı, bu birinci, ikinci. İkinci deyir ki, sarayında üzünə gülənləri uzaqlaşdır özündən. Kim ki sənin eyblərini, kim ki sənin qüsurları və üzvə deyir, onları gətir saraya. Çünki bunlar səndən çəkinmirlərsə, demək xalqı fikirləşirlər, milləti fikirləşirlər. Deməli, bunlar sənin kimi, sənlə bərabər xalqa, millətə xidmət eləyərlər. Dedi, oldu, kim üzümə gülürsə, onları mən qovaram. Və kim eyblərimi deyirsə, onları mən cəlb eləyirəm saraya. Üçüncü nə? Üçüncü bunların hamısını eləyəndən sonra, yaradandan sonra sən istifa ver. Vəzifəni tərk elə. Deyir, nəyə görə? Axı, bu qədər iş görmüşəm mən xalqımdan, millətindən ötürü. Mən nəyə görə tərk eləməliyəm? Deyir, ona görə ki, sənin ardıncan yeni nəsil gəlir. O nəsil ola bilsin ki, sənin dünya görüşlərinə barışmadı. Amma sən yaxşı aparsan işi, sənin ardınca gələn nəsil də sənin işi yaxşı aparar. Davam edirlər. Sənə baxarlar, sənin kimi aparırlar. Hələ belə də olur. Mən bu misal çox bir ibrətamiz bir rəvayətdir, hekayədir. Bilmirəm, bu harada baş verib. İndoneziyada, ya Malaziyada, bilmirəm. Yəni, Dalaylama bunu deyəndə ad çəkdim. Mən sadəcə olaraq yadımdan çıxdı. Bunu belə izah elədim. İndi mən nəyə görə çəkdim bu misalı? Bir fikir verin indi. Bu sahə hal-hazırda. Necə deyərlər? Ziyalımız yoxdur, demək olar ki. Daha doğrusu, ziyalı aydınlı sözündəndir, aydın sözündəndir. Əgər bu günlərin bizim alimlərin, alim ürəmaların başında Mehdiyev oturursa, onun gələcəyi, alimlərinin gələcəyi nə ola bilər? Heç nə. Elm sıfıra bərabərdir. Amma təsəvvür edin ki, əgər ondan əvvəlki ondan beşbətər idi Akif Əlizadə, heç bu alim deyildi. Yəni, fikrim nədir mənim? Onu demək istəyirəm ki, alim dalıcan alimlər yetişdirməlidir. Amma Mehdiyev deyirlər, akademik Mehdiyev. Bu akademik Mehdiyev maraqından yoxdur ki, bu nəyə yazıb, nəyə qəb ortalığa. Sadəcə olaraq bunun adı Azərbaycanlıdan fərqi ondadır ki, fərqi yox, daha doğrusu, üstünlüyü ondadır ki, bizim parametrinə ölçəndə. Bunun arvadı ermənidir. Ona görə bunun üçün hər şey olar. Təsəvvürün bu vəziyyətdə. İkincisi, bizim təhsilimizi götürək. Təhsilimiz nə vəziyyətdədir? Təhsilin başında artıq üçüncü adamdır, durur ki, üçüncü nazirdir, durur ki, bir dəqiqə də olsun auditoriyanın qapısını açıb, içəri girib təhsil verməyib. Leksiya oxumuyub, mühazirə oxumuyub. Bilirsiniz, mühazirə oxumaq böyük çətinliklər tələb eləyir. Təsəvvür edin ki, akademik saat sən danışmalısın, mühazirə oxumalısan. Bunun seminarı var, bunun mühazirəsi var. Bunları bilirsiniz, çətin məsələdir. Amma təhsildən xəbər olmayan gəlib olur təhsil. Bu, üçüncü təhsil nazirdir. Birinci, universal bir nazirimiz var bizim, Mikail Cabbarov. Təhsildən getdi vergiyə, vergidən gəldi, necə deyərlər, iqtisadiyyata. İndi də gedər kənd təsərrüfatına. Səhiyyə, yox səhiyyə olsaydı, səhiyyə nazirliyimiz olsaydı, yəni orada gedərdi, amma yox səhiyyə nazirliyimiz. Üçüncüsü, bana fikir verin, bizim, indi deyək ki, məhkəmə deyil də, indi başqa adamdır. O zamanla hüquq mühafizə orqanlarında oturan kim idi? Zakir Karalov. Bu, o Zakir Karalov idi ki, bunu sistemdən qovmuşdular. Hər yandan qovmuşdular. Bu alkoqolik idi. İçirdi, xarabçılıq eyirdi küçədə, özündən gedirdi. Bunu sistemdən qovdular. Və məhz belə adam gətirib qoydular ki, ən üstün cəhətləri var bunun. Üstün cəhətlərindən biri nədir? Anası qeyri-millətdəndir, ermənidir, qutardı. Bunun yaşlı çıxdı. Bir də ki, işi bilmir. Sistemdən qovulmuşdu bu adam. Məhz belə adam lazımdır ki, xalqına, millətinə nifrət eləsin.
nifret edildi ve 20 yıl ərzində Azərbaycan nə günü qoydu Allah bilir. Bizim təhlükəsizlikdə, həmişə demişəm, yenə deyirəm ki, nəyə görə məhz belə adamları axtarıb tapırlar? Bilirsiniz nəyə görə? Yəni deyirlər ki, yuxarıda oturanlar, millət mən səni saymıram ha, erməni ilə yuxarıda, erməni ilə qohum olanı yuxarıya qoyuram, mən səni saymıram. Səni saymıram. Bugün də ötən çıxışımda mən demişdim, yenə təkrar edirəm ki, pensiyaları verən, qazilərə pensiya verən, pensiyalarını kəsən nənəsi erməni olan Sahir Babayev. Nəyə görə bunu qoyublar? Ona görə millətə növbəti dəfə deyirlər ki, mən saymıram. Saymıram sizə. Və bunlar da gəlib intiqam alırlar elə bil sanki. Millət bu vəziyyətdə, təhsil bu vəziyyətdə, məhkəmə bu vəziyyətdə, mən dedim artıq, görün nə gözləyə bilər bizi və biz nə vəziyyətliyik. İndi mən keçim ikinci məsələyə. İkinci məsələ bilirsiniz, indi mən əlaqələndirəcəyəm bu İskəndər məsələsiylə. Çox qəribə bir situasiya mənə gəlib. Mən bir şey bilmək istəyirdim, biz nə zaman suveren respublika olmuşuq? Bu, mənim üçün maraqlıdır. Çünki 16-cı ildə, aprel döyüşlərində, biz hücuma keçdik, 4 gündən sonra Şoygu zəng elədi, dedi ki, əmr verdi biz ki, geri qayıdın. Və biz də ki, əmrə müntəzirik. Rusiyanın əmrində həmişə olduğu kimi, bugün də müntəzirik və biz geri durduq. Amma bu sentyabr ayında döyüş olanda, nədənsə Putin dedi ki, Azərbaycan suveren respublikadır, mən onun işinə qarışa bilmərəm. İndi mən sual edirəm, görəsən biz 16-cı ildə suveren idik, yoxsa yox? O zaman qarışdılar, amma bu dəfə qarışmadılar. Və bundan da başqa, bilirsiniz, 28 il bizi, Azərbaycanı, doladılar. Bacardıqları qədər doladılar. Bacardıqları qədər. Bax, qəhd edilər Lissabon sammiti, qəhd edilər BMT 4 qətnaməsi, qəhd edilər Madrid sazışı, qəhd edilər Helsinki ilə müqaviləsi, qəhd edilər Kazan sazışı. O qədər belə-belə şeylər deyə-deyə gəldilər ki, millət doladılar milləti. Və o zaman erməni bizim torpağımızda Atornadanda 20-30 il. Onda niyə dünya bir-birinə qarışmırdı? Və nəyə görə onda Rusiya öz işğal məramlarını yeritmirdi bizə, bizim ərazimizə? Və nə oldu birdən-birə işğal məramlı yerdəsi oldu? Mən öz fikirlərimi deyirəm, çox açıq danışıram. 2020-ci ilin sentyabrında artıq iqtidara inam itmişdi. İnam yox idi. Xalq artıq get-gedə ayağa qalxmaq üzrə idi. Bunu da Putin görürdü. Putin başa düşürdü. Putinin burada kifayət sayda Bakıda kəşfiyyatçıları var, agentləri var. Özümüzdən olan Rusiyaya işləyən agentləri var. Və Putin'i məlumatlandırdılar ki, belədir məsələ. Xalqın narazılığı artıq son həddə gəl, ha gəl, çata çatdadır. Və eyni ilə onun əksi də baş verirdi Ermənistanda. Ermənistanda, deməli, Paşinyan nüfuzu artırdı. Paşinyan öz şuursuz, daha doğrusu, üzr istəyirəm, ibtidai şuuru ilə başa düşdü ki, ibtidai şuuru ilə. O bildi ki, əgər indi qərbi üst tutmasa, Rusdan yapışsa, Rusun ətəyindən tutsa, Azərbaycanla Ermənistan müharibəsi sonsuz illərlə uzanasıdır. Yenə deyirəm, öz ibtidai şuuru ilə başa düşdü ki, əgər Rusdan qutarmasa, Rusdan qırılmasa, bu davam ediyəsidir, dünya ən son gününə qədər. Ona görə nəyin bahasına olursa olsun, Rusdan qutarmalıdır. Onda Putin fikirləşdi ki, məqam düşüb, qoy mən necə edeyim ki, Azərbaycan deyim, sən suverensən və Azərbaycanın əli ilə də bu Ermənistana mən qulaq vurması verim. Erməni xalqı nifrət edir Putinə. Nifrət edir Putinə. Və gördünüz, bu da gördülər, bütün erməni xalqı gördü ki, Paşinyan üst tutub qərbə, Rusiyadan qutarmaq istəyir. Əyanı bir sübut. Paşinyan bir 20 gün qabaq, bir ay qabaq, bir hay vurmaqla 700-800 min adam yığıldı meydana. Dedilər, biz səni dəstəkləyirdik. Bu, Ermənistanın yarısı deməkdir ya. Təsəvvür edirsiniz. Yəni, Rusiyadan qutarmaq istəyirlər. Ona görə, deməli, Rusiya bizə göstəriş verdi, müharibə edin. Biz də başladıq müharibəyə. Biz də başladıq. İndi, yaxşı, deyək belə, Azərbaycanın, daha doğrusu, Qarabağın çox hissəsini almışıq. Amma yenə demişəm, yenə təkrar edirəm. Hər dəfə demişəm, yenə təkrar edirəm. Qələbə natamam olmur. Qələbə natamam olmur.
Biz gitmiştik, yani ahire kadar biz gideydik. Ve Rus'un buraya gelmesine imkan yaratmayadık. Rus neye göre benim erazime girmelidir? Neye göre? İşgal meramladığıyla. Təsəvvür ediyiz ki, Rus dediler ki, çok bahaneler aktarırdı. Buraya girmekten ötürü. Bəli, bahaneler aktarırdı. Bahane aktardı. Gah vertolotun vurulmasın dedi. Vertolotun qarıqları göydən yeri düşməmiş. Biz artık üzr istedik Rus'dan ki, üzr istedik. Bir de böyle şey demeliyik. Təsəvvür etsin, indi sonra İskender məsəlisi çıxdı ortalığa. Prezident dedi ki, İskender 5 ay qurtarır müharibədə, keçir 6-cı ay. Prezident bu 5 ayın içində 3 dəfə ya 4 dəfə İskender'i atıblar, atmayıblar, atmayıblar, atıblar. Bir nəfər də, necə deyirlər, adını çəkməyəcəyim, görünür yarınmaq məqsədilə deyir ki, bu bir diplomatiyadır. Üzr istəyirəm, bu diplomatiya bu kitabı tapsın, oxusun, bilsin ki, diplomatiyanın funksiyalarına nələr girir. Bunu Kissinger yazıb, diplomatiya. Bizdə bu səviyyədə olan bir adamımız yoxdur. Ondan dərs götürənlər var. Diplomatiyada əsas şərt budur. Diplomatiya iki şeyi sevmir. Nə yalanı, nə konkretliyi. Həmən o adamı nəzərə çatdırdım. Hansı ki, yarınmaq istəyirdi və deyir ki, prezidentə necə deyirlər, yarınmaq məqsədi ilə deyir ki, bu bir diplomatiyadır. Bir gün deyib, sabah təkzib etmək. Mən o adam nəzərə çatdırıram ki, diplomatiyada belə şey yoxdur. Diplomatiya iki şeyi sevmir. Bir yalanı, bir konkretliyi. Diplomatiya əsas qurulur. Üç məsələnin üzərində. Bunlar bir sual verəndə, üzr istəyirəm, Şpitilin sual verəndə əsl diplomat belə cavab verməlidir. Əgər söhbətdən yayınmaq istəyir sualdan. Siz ki, bunu məndən yaxşı bilirsiniz, məndən niyə soruşursunuz? Artıq atdı bütün məsuliyyət tərəfi müqabilin boynuna. Tərəfi müqabili artıq heç nə deyə bilmir. Çünki, necə deyir, nümayişkarana surətdə, hamının yanında dedi ki, sən bunu məndən yaxşı bilirsən, mən niyə sual versin? İkinci nə olmalıydı? Bu məsələ hələ tam araşdırılmayıb. Araşdırılan kimi, mən bir də mətbuat konferansı keçirəcəyəm. Bu da iki. Üçüncü belə olmalıydı ki, zənnimcə belə deyirlər ki, filan iş filan cürdür. Kim deyir, bunu da maraqlıdan yoxdur. Bu diplomatın əsas ehtiyat sözləridir. Yəni, siz məndən yaxşı bilirsiniz, bu sual məniyə verirsiniz. Hələ məsələ qapanmayıb, açılıq açıq qalıb. Üçüncüsü də ki, belə deyirlər. Bu əsas çıxış variantları buydu. Amma konkret olaraq biz görməmişik birinci variantda. İkinci variantda biz aşkar etməmişik. Мы не видели, мы не обнаружили. Не видели biz görməmişik. Не обнаружили, axtarmışıq, tapmamışıq. Aşkarlamaq sözünün dəqiq tərcüməsi budur. Amma çox naxtan həmən o, necə deyirlər, adam dedi ki, bu diplomatiyadır. Yox, hər kəs öz bildiyi şey danışsın. Diplomatiya bunu tələb edir. Diplomatiya tələb edir ki, yalan olmasın, bir də konkretlik olmasın. Və bütün hamısını dediklərimi yekunlaşdırmadan sonra diplomatda bir əsas xüsusiyyət olmalıdır, əsas xüsusiyyət. Diplomat özünü sadəlövflüyə vurmalıdır, sadəlövf olmalıdır. Bu diplomatiyanın şərtləridir. Həmən adımı nəzərinə çatdırıram mən. Bilirsiniz, bu böyük elmdir diplomatiya, böyük elmdir. Sadəcə olub bu elmi sevmək lazımdır. Həm də bunu öyrənmək lazımdır. Mən bir yaxın misallar gətirdim ki, hər yerdə gərək ki, necə deyirlər, təmiz qanlı olsun. Bilirsiniz, indi bizim bütün kadrlar məhv oldu. Ramiz Mehdi bütün bizim kadrlarımızı məhv edib. Respublikanın bütün kadrlarını. İndi güya cavanlaşma siyasəti gedir. Bilirsiniz, cavanlaşma siyasəti ayrı məsələdir. Bacarıqlı iş aparmaq siyasəti tam başqa bir şeydir. Təsəvvür edin, cavanlaşma siyasəti adı altında çobanlaşdırma siyasəti gedir. Çobanlaşdırma siyasəti. İşi bilən, bilməyən, necə deyirlər, 30 yaşı var, 32 yaşı var, gəlin bunu qoyaq, necə deyirlər, nazir və yaxud da nazir mavinin və yaxud da nə bilinə. Bilirsiniz, bu cavanlaşdırma siyasəti deyil, işi tapışırın o adama ki, həmin sahəni məhv eləsin. Necə ki, vaxtını tapışırdılar Zakir Karlova, məhv elədi həmin bu sahəni. Eldar Mahmudov həmin bu sahəni məhv elədi KGB-ni, təhlükəsizlik nazirliyini elədi, ən təhlükəli nazirlik. Məmmədiyarov, necə deyirlər, diplomatiyanı məhv elədi. Çünki ürək yanmırdı, təmiz qanlı deyildi. Bizim, necə deyirlər,
Harcışla Nazirine yine var. Bunlardan bizim parlamentlerde var bunlardan. Ve devam edilir. Bilirsiniz, ben bir defa demiştim, yine tekrar edeyim. Margaret Thatcher'in böyle bir kitabı var. Dövləti idare eləmək bacarığı, üsulları. Bir defa misal getirmiştim, yine misal getiririm. Xahiş edirəm, buna fikir verin. Sözsüz ki, bizde Margaret Thatcher kimi de bir adamımız yoktu. Təsəvvür edin ki, Margaret Thatcher ve bir de sahibi Qafarova. Heç uyğun gelmeyen bir anlayışlardır. Biz Margaret Thatcher'ın bu kitabını çok istedim, tabi oxuyasın. Bir defa demişim, yine deyirəm. Bilirsiniz, kitabda yazılıb ki, dövlət idarə eləmək çok çətin məsələdir. Bunu bacarıqlı adamlara tapşırmaq lazımdır. Adətən, yəni necə? Nazir vəzifəsində gəlməlidir adam 52 yaşından 75 yaşına qədər. Demirəm ki, məhz 52 pütən getirsinler. Yox, 52'dən 75'ə qədər. Nazir nə deməkdir? Nəzər sözündəndir, nəzarət. Nəzərə sözünün, ərəb kəlməsidir. Yəni, hamısını bilən, hər şeyi görə bilən. Bu artıq yetkin bir adamdır. 52-75 yaş arasında. Polis. 25-35-38 yaş arasında. Demirəm, 38 yaşa qədər gəlsin polisə. Yox, rütbə də qalxır bununla bərabər. Bu nəzərə alınmalıdır. Parlamentdə, çox qəribədir. Parlamentdə 50-55-75 yaş arası təyin olunmalıdır. 50-55-75. Bu parlamentə uşaqların seçilməsi bu 94'dən başlayıb. Ali məktəb alan kimi part arxasından durub gəlirlər parlamentə. Bu nə millət tanıyır, nə xalq tanıyır, nə ölkə tanıyır, nə ərazi tanıyır, nə işğal olunmağımızı bilir. Birbaşa kimlənsə dostluğu var, kimlənsə necə deyirlər qohumluq əlaqəsi var. Kimlənsə həyat yoldaşı, kimlənsə yaxındır, kim kimləndir, əlaqədə zəncir varı gedir. Bunlar gəlirlər, olurlar parlamentdə üzv. Bilirsiniz, demişəm, yenə deyirəm, fikir verin buna. Parlament, yəni senat deməkdir, senik sözündəndir, yəni axsaqqal. Elə uşaqlığa tabi təyin eləmişdilər ki, parlamentdə. Heç elə üzünə fərbaş türk çıxmayıb, o da vaxta bu qaralıb, sonra ağarmayıb. Dərhal bu gəldi, oldu parlamentdə. Ona görə bir işimiz düzgün, heç bir işimiz düzgün gətirmir bizim. Hər yerdə axsayaqsız biz gedirik. Sərhət məsələlərində olmalıdır 22-25-50 yaş arasında. Çünkü əzələdir bu, sərhədi qoruyur. Qorumalıdır sərhədi. Ondan sonra gəlir səfirlər. Səfirlər olmalıdır 52-73-75 bu yaş arasında. Çünkü bu müdürlük elmidir. Müdürlük elmidir. Ona göre her yerde fikir vermek lazımdır. Ve bizim parlamentte hiç kim mesele kaldırmadı ki, bu İskender meselesini gelin araştırıq. İskender ne oldu? Hamı bir nefere bakırdı ki, bir nefer ne deyəsidir İskender barisinde. Mən onda bir tane şey başa düşdüm ki, her defa inkar eləmək, təsdiq eləmək, inkar eləmək, təsdiq eləmək. Gör, Moskva bu 4 ay ərzində bizə necə həq gəlibsə, her ay yarımdan bir fikrimizi dəyişirik. Şimdi o yarınmaq istəyən adamda arxayınçılıq var mı ki, bir ay yarından sonra biz deyəcək, yox, bizə İskender atılmayıb. O da ola bilər. Fikrimizi dəyişə bilərik. Bilirsiniz, heç kimdə arxayınçılıq yoxdur ki, bir ay, ay yarımdan sonra biz ola bilsin, Moskva desin ki, yox, atmamışam. Biz deyəsin, yox, atılmayıb, İskender atılmayıb. Bilirsiniz, bu, hamı baxır, hamı görür. Bütün dünya baxır bizə, İskender məsələsinə. Mən bayaq unutdum bir məsələni demədim. O, dedim, qanun təbəqələri bölünməsi məsələsini. Onu indi mən qayıdarım və fikirlərimə. Bilirsiniz, qanun təbəqələri bölünmə məsələsini mən nəyə görə dedim? Elə belə deməmişdim mən. Təsəvvür edin ki, bizdə qanun həqiqətən təbəqələrə bölünüb. Nəyə görə? Və təsəvvür edin, bir nəfəri güllü ilə vurdular. Yaraladılar. Bu adam yaralandı. Həmən bu adama, mən bunun tərəfində durmuram. Bu cinayətkardır, adam vurub. Amma buna verilə ömürlük iş. Yunus Səfərov deyirəm mən. Buna ömürlü iş verdiler. Ve bunun etrafında olanlara da birine verdiler 18-19 yıl, 20 yıl ile böyle iş verdiler. Neye göre? Ama bir nefer, iki neferi öldürür, iki nefer yaralayır. Böyle misallar çok diye istenilen sayıda da Azerbaycan'da her gün böyle bir hatıla çok olur. Bu nenesi Ermendi diye getdi bir, o da gelebilirim, bir iki ay səhər getdi, akşam geldi. Nenesi Ermendi ona göre. Bilirsiniz, bir nəfər icra başçısının oğlu bir qızı zorlayıb, nişanlı bir qızı.
Nişancı xəbər tutub, həmin icra başçının oğlunu öldürüb. Buna da verdilər ömürlük iş. Təsəvvür edirsiniz. Amma şəhərdə görür, avtoşluq edirlər. Ne edirlər? Onu vururlar, bunu öldürürlər. Heç kim onlara söz demir. Biz qanun təbəqələrə bölünüb. Qanun təbəqələrə bölünəndə həqiqətən ölkə, vətən məhv olub aradan çıxır. Yəni ki, məhv olur. Bu mənim unutduğum fikirlərə dedim ki, biz nəyə demək istəyirdim. Və indi gəlirəm Türk məsələsinə, Türkiyə məsələsinə. Bilirsiniz, Türkiyə hər devirdə, demişəm, yenə təkrar edirəm, bizə dəstəkləyib, bizə dəstək olub. Amma bugün bir qədər ağır gəlir ki, nəyə görə Türkiyə kənarda qalsın bu məsələlərdə. Və ondan da başqa, daha təhlükəli bir şey məsələ eşitdim mən. Bunu mən, necə deyirlər, heç cürə razılaşa bilmirəm bu məsələ ilə. Qafan-Yerevan yolunu birləşdirən, deməli, həmən 21 kilometri bizim ərazimizdədir. Və həmən o Qafan-Yerevan yolunu, deməli, hansı ki birləşdirir, ora biz bir plakat yazıb asmışıq ki, xoş gəlmişsiniz. Tutamışıq ermənilər tərəfə. Yenə deyim, Qafan-Yerevan yolunu birləşdirən, həmən. Demişik ki, xoş gəlmişsiniz, plakat vurmuşuq. Yəni, buyurub gələ bilərsiniz. Bu qədər milləti aşağı eləməzlər. Bilirsiniz, mənim 3000-dən artıq şəhid vermişəm. Onların hələ qəbri soyulmuyub. Mən bugün deyirəm, xoş gəlmişsiniz. Qucaq açıram onlara mən. Erməni də yaxşı elədi. Vurdu, dağıtdı, sındırdı. Pulyotla vurdu ki, mənə silahla gələcəyəm bu əraziyə. Biz bunu yazıb qoymuşuq, plakatı qoymuşuq. Nə qədər sülh deyərlər. Amma görün, Cohar Dudayev Qroznın girəcəyini bir şey yazıb asmışdı. Dobro pajalovat, vad. Cəhənnəmə xoş gəlmişsiniz. Gəlin, mən sizi yandıracağım bu cəhənnəmdə. Bir ovuc çeçin. Bunu deyə bildi. Mən deyə bilmirəm. Mən yenə deyirəm ki, sülh. Biz sülh istəyirik. Həmin o plakata vuranları bir məsləhətimi qoyardım. Eləyərdim ki, bir rupur vasitəsilə qardaş olub hayatdan manasında onlara oxutdursun, hər şey yaxşı olsun. Bu qədər milləti aşağı edəməzdi. Biz yenə sülh deyirik. Biz müharibəs erməni revanş götürürük. Biz bilmirik ki, bu nə zaman qutarasa da. Siz təsəvvür edin. Çox qəribədir. Rusiya orada artıq şəhərcik də saldı, şəhərcik də düzəldir, kazarmalarda tikir, düzəldir, yaradır, qospitallar da yaradır və Bulqakov da gəldi orada qırmızı lent kəsdi. Biz səsimizi çıxartmadı. Bizim öz qırmızı lent kəsənimiz var. O gəlməli idi. Qırmızı lent kəsməli idi. Mən nəyə görə Rusu bura çağırmışam? Rus da bura gəl saymaz yana. Mənim ərazim işğal altındadır. Yadına bir məsələ düşdü bu Cəfər Cabarlının od gəlinində. Deyir ki, bu axan qanlar da deyir la ilahə illəllah. Bu dar ağacları da deyir la ilahə illəllah. Bu günahsız körpələr də deyir la ilahə illəllah. Bircə mən demirəm. İndi birisi buna yox şiir bu. Bu dar ağacları da deyir ki, Rus mənim torpağım işğal altındadır. Bu şəhidlərin də deyir mənim torpağım işğal altındadır. Bu şəhidlərin anaları da deyir ki, ağlar halda, mənim torpağım işğal altındadır. Bircə yuxarıda oturanlar demir, mənim torpağım işğal altındadır. Bizi torpağım işğal altındadır, bəli. Və bizi də barışdırırlar bu işğalçılıqla. Bizi də barışdırırlar. Gündə də hər dəfə də ortalığa bir məsələ atmaqla fikrimizi qarışdırırlar. Yaddan çıxartmayın, bir məqsədimiz olmalı, torpağımız işğal altındadır və Rus buradan getməlidir. Rus buradan getməlidir. 1960 Rus gəlmədi. Nə qədər Rus gəlib bura? Sayı hesabı yoxdur. Və nə qədər silah gətirib? Nə qədər erməni keçir? Ermənilər zorla Xan kəndinə yerləşdirirlər. Zorla Xan kəndinə yerləşdirirlər. Və burada Rus dilidir. Və biz də buna çox sakit susuruq. Xoşbəxtlikcəsində gülümsüyürük ki, bəli, torpaqlarımız azad olub. Mənim torpağım azad olunmayıb işğaldan. Dalı pis gəlir. Mən dedim sözümü. Rus oranı öz cənginə keçirmək istəyir. Yadında qalsın. Yenə deyərsiniz ki, mən ədəbiyyatçıyam, ona görə deyirəm tez ədəbiyyatda misal gətirəm. Harda bir nahaqqan var, orada hökmən Rus barmağı var. Almazıldırmış şeirdi. Mən də bu şəhərdən bilmirəm de, harda bir nahaqqan var, orada Rus barmağı var. Rusun barmağı var. Başla fikirləşək. Rus bu Dağlıq Qarabağ işğal altında alıb və bunu genişləndirmək istəyir öz işğalını. Mən erməni saytlarına da baxıram və dəhşətə gəlirəm. Bilirsiniz, təhqirlər qalsın bir yana. Deyir, yox, bizim torpağımız almalıyıq, revanş götürməliyik. Bu biabırçılıqla biz yaşaya bilmərik, bunu deyirlər. Bəs bizi qovlayanda
1 milyon deyirdi ki bizim qaçqırımız var. Bəli, o vaxtlar. Deyirdi 20 min şəhidimiz var. Bəli, şəhid var 20 min. Onda nəyə görə dünya bu məsələyə qarışmırdı? İndi qarışır. Bilirsiniz bu saat məsələ nə yerdədir? İndi bu Ermənistanda seçkilər gedəsidir. Seçki olasıdır. İyunda. İndi Rus gözləyir. Əgər özünün namizədini seçdirə bilsə, onda demək olar ki, Qarabağ xudafiz. Yox, əgər bu qalsa, Paşinyan qalsa, Rus buna deyəcək, gör necə özü aparırsan. Yaxşı aparsan, Qarabağ alıb verəcəm sənə. Pis aparsan əgər, yenə Azərbaycanı qızışdırıb salacağım sənin üstünə. Məqsədi budur. Deyəcəklərim bu qədər.